Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Ermənistanda ehtiyatda olan hərbiçilər üçün təlim məşq toplantısının keçirilməsi planlaşdırılır. Oxu24.com Sputnik Armeniyaya istinadən xəbər verir ki, bu barədə Nazirlər Kabinetindən bildirilib. Qeyd olunub ki, hökumətin qərar layihəsinə əsasən təlimlərə minə yaxın hərbiçi cəlb olunacaq. Məqsəd döyüş bacarıqlarını təkmilləşdirməkdir.